Azərbaycan Respublikasının 31-ci ildir ki, işğal altında qalan Xankəndi şəhərində Rusiya hərbi kontingentinin himayəsində başlanan separatçı terrorçu cinayətkar rejimin qanunsuz istintaq komitəsi Xocavənd rayonunun Çartar sakini Seyran Sarkisyanı öldürməkdə təqsirləndirilən Azərbaycan Silahlı Qüvələrinin hərbi sıxaqda müvafiq maddələrlə cinayət işi qaldırılıb və onu axtarışa verib. Moderator az xəbər verir ki, bu halda Armenian Report məlumat yayıb. Söhbət 3 dekabr 2021-ci ildə baş vermiş hadisədən gedir. Çartar sakini Seyran Sarkisyan azaraq Azərbaycan silahlı qüvvələrinin nəzarəti altında olan əraziyə düşüb. O, Azərbaycanlı hərbçilər tərəfindən saxlanılıb. Hadisə ilə bağlı dərhal Rusiya sülh məramlarına məlumat verilib. Vətəndaşın Ermənistan tərəfinə qaytarılması üçün danışıqlara başlanılıb, lakin sonradan Sarkisyanın öldürüldüyü məlum olub. Nölkü vətəndaşı qətlä yetirən Azərbaycanlının kimliyi müəyyənləşib. Bu siravi Rəhimzadə David Qabiloğludur. Erməni nəşrinin yaydığı xəbərdə belə deyilir. Xatırladaq ki, Azərbaycan Müdafiə Nazirliyinin sözgedən olay haqqında yaydığı məlumata görə Seyran Sarkisyan adlı erməni əsgərimizə hücum edərək onun silahını əlindən almaq istəyib, lakin onun bu cəhdinin qarşısı alınıb və zərərsizləşdirilib. Yəni əsgərimiz özünü müdafiə məqsədi ilə atəş açaraq təxribatçı ermənin öldürüb.